Beləliklə, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan'ın dövlət səfəri ilə Azərbaycan-Türkiyə münasibətlərində yeni mərhələyə start verildi. Dövlət səfəri ölkələr arası münasibətlərin ən yüksək həddini ifadə edir. Mahiyyəti, dostluq və əməkdaşlığın ən ali səviyyəsini nümayiş və bir daha təsbit etməkdir. Heydər Əliyev demişdir, Türkiyə və Azərbaycan bir millət, iki dövlətdir. Bugün biz bunu ispatlayırız. Bugün bütün bizim atalarımızın, əcdadlarımızın ruhu şaddır. Çünkü Türkiye ve Azerbaycan bir yerdədir. Ve atam demişken bir millet, iki devlet, əlavə etmək istəyirəm, bir yumruk. Bizler melali de, sevinci de bir olan sözde değil, özde kardeş olan iki devletiz, iki halkız. Göklerde nazlı nazlı dalgalanan hilallerimiz gibi bizler aynı inancı paylaşan asil bir milletin mensuplarıyız. Möhkəm təməllər üzərində qurulan Azərbaycan-Türkiyə münasibətləri böyük inkişaf yolu keçərək, xüsusilə də son illər ərzində hər iki ölkə liderinin qətiyyətli səyləri ilə dayanıqlı strateji tərəfdaşlığın və müttəfiqliyin ən yüksək səviyyəsinə çatıb. Bu aspektdən 2 il bundan öncə Şuşada Cıdır düzündə Azərbaycan və Türkiyə arasında imzalanan Şuşa bəyannaməsi xüsusi əhəmiyyətə malikdir. Azərbaycan və Türkiyə prezidentlərinin bugün Şuşa bəyannaməsinin müddəalarının bundan sonra da uğurla həyata keçiriləcəyini bəyan etməsi bir daha bütün beynəlxalq ictimaiyyətə bu iki qardaş ölkənin daim olduğu kimi bundan sonra da hər zaman bir-birinin yanında olacağını göstərdi. Türkiyədəki prezident seçkiləri və seçkilərdən dərhal sonra andışma mərasimindən 10 gün keçməmiş cənab Rəcəb Tayyip Erdoğanın Kuzey Kıbrıs Türk Cumhuriyetine və daha sonra isə birbaşa Azərbaycana səfər eləməsi və qardaşım dediyi cənab prezidentimiz İlham Əliyevlə çox səmimi və qardaşlıq münasibətlər çərçivəsində görüşlərinin ən yüksək səviyyədə baş tutması həm bölgə, həm region, həm də bütün dünya üçün müthiş bir mesaj olaraq qəbul edilməlidir. Ölkələrimiz regionda və beynəlxalq aləmdə baş verən bütün hadisə və proseslərə münasibətdə eyni mövqeydən çıxış edirlər. Bugün Azərbaycan və Türkiyə liderləri tərəfindən verilən Türkiyə və Azərbaycan xarici siyasət sahəsində bundan sonra da vahid mövqeydən çıxış edəcək bəyanatı nümayiş etdirdi ki, Bakı ilə Ankara bundan sonra da bütün regional və qlobal miqyaslı siyasi proseslərlə bağlı məsələlərdə birgə addımlayacaq bir... Eləcə də Azərbaycan və Türkiyə liderlərinin Zəngəzur dəhlizi layihəsinin reallaşmasının qaçılmaz olduğunu Bakıdan bir daha bəyan etməsi dəhlizin açılmasına mani olmaq istəyənlərə tutarlı mesaj oldu. Rəcəb Tayyip Erdoğan yol mədəniyyətdir, yol yoxdursa heç bir şey yoxdur ifadəsi ilə regionun nəqliyyat kommunikasiya xəttini iflic duruma salanlara cavab vermiş oldu. Ümumilikdə bugün iki ölkə liderinin siyasi, iqtisadi, hərbi, enerji, təhsil sahəsində əməkdaşlığa dair verdiyi mesajlar səsləndirdiyi fikirlər bütün sahələrdə Bakı və Ankara arasında yaxın əməkdaşlıq əlaqələrinin bundan sonra da yüksək səviyyədə davam və inkişaf edəcəyindən xəbər verir. Pərvin Muradzadə, Şəlalə Ağa Şirinova, Yunis Əhmədli, ATV Xəbər.